Ana iki uşağını götürüb yoxa çıxdı. Bir ayda vallahi tapamıram. Qadını ləkələmək olmaz. Ata səni axtarır ama gəlib fəryad etdi. Ana deyib bağıma basırdım onları. Biz burada çox ağlayanlar görürük. Sərxan uşaqlarını tapa biləcəkmi? Uşaqsız bura gəlməyəsən. Uşaqları görmək istəyirəm mən. 32 il əvvəl ailəsi darmadağın oldu. 20 yanvar hadisəsi mənim ailəmi lap dağıtdı. Dözə bilmədilər burada, getdilər. İki qızından ayrı düşdü. Mən belə uşaqlarım da yoxdur, belə də ailəm yoxdur. Mənim üçün bütün sualların cavabı o göz yaşlarında bəlli idi artıq. İllər sonra ikinci həyat yoldaşından olan qızı səni axtarır ama gəldi. Məktub gəldi və məktubun arasında şəkillər qoymuşdu. Bacılarının axtarışına çıxan xanım arzusuna çatacaq mı? Mən onu hər gün, hər dəqiqə ərzadı çox ürəkdən keçirdirəm ki, qovuşum. Bugün saat 16:00-da səni axtarıram da.